Salam əziz Hüseyin TV izləyiciləri, mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayım. Bu günlərin mənim elədiyim 5-6 dəqiqəli sizinlə söhbət. Deyəsiz ki, bu söhbət deyil, amma diqqətlə qulaq asır, dərk eləsən, görəcəksən ki, bu doğrudan da əsil bugünkü günün söhbətidir. Hamımız gördük ki, bu 44 gün Qarabağ döyüşləri zamanı doğrudan da çoxlu yaralılarımız var. Hamısı cavan-cavanda. Baxırsan, doğrudan da elə bir nurluq var da. Hamısı üzləri nurla dolub bu yaralıların. Allah şəhidlərə rəhmət eləsin. İndi gör o şəhidlərimizin üzləri nə idi. Mən buradan üzümü tuturam Emin Ağalarov. Azərbaycanın xalq artisti. Hər yayda, mən bundan ikinci kərəm demişəm. Yığırsan bu xristiyanları Moskvadan, gəlirsən bilgəhdə, İlbis otelində 10 milyonlarla pul xərcləyib bir gün konsert verirsən. Emin Ağalarov, nə qədər cavan-cavan şəhidlər var. Allah qəni-qəni rəhmət eləsin. Aç pul küsövün ağzını, halbuki İlbisdə onlara verirdin. Gətir bir ikisinin evlənir, mont elətdir. Onu da elətdirməsən, bəlkə də eləyərsən, babalı yumuram. Çox demirəm, böyük suvab olar. Bir 10 nəfəri götür Moskvaya apar ginə. Bir, mən gördüm Musa Hüseynov, Əli Əsir, yəqin sinir orqanında qəlbə qalıb. Sonra Elçindi Qəbələdən titriyir 19-20 yaşında. Vüqardı, əsirlər hamısı da. Apar Moskvada müalicə elətdir də. Çən yığıb Rusiyanın soskalarını, geylərini, petuqlarını gətirib burada zaralarını konsert verincə. Temboli, Nəcməddin Sadıqov, tezə qaynata. Aliqarx. Sən qaynatalardan naxşın var da gətirilmişsən, mən ölüm. Bütün qaynataların hamısı boz aliqarx. Amma qanunda, Azərbaycanlı qanı, 0,30% axırsa, gəl bu bir 10 dənə yaralını, apar Moskvaya, apar Türkiyə, apar Avropaya. Doğrudan da üzərinə baxırsan, YouTube-da var hamısı. Hamısının üzündən nur yağır. Bax, bu nə eləsən? Onda deyərik, doğrudan da Azərbaycanın xalq artisti sənə layiqdir. Amma bugünkü gün sənə Azərbaycanın xalq artisti layiqdir. Sənə, mən deyərdim ki, özün kasıb döyülsən. Amma aldıqlarının, bax, birinci prezidentin qızı. İkinci, Moskvada ən böyük aliqarxın arvadı. Üçüncü də elə prezident kimi bir şey də sözü prezidentdən də bəlkə yuxarıdır. Başqa bir general bu poxları isəydi Azərbaycanda. İlim-ilim itirərdir, əgər bunu tutmadılar. Mən elə bu prezident Nəcməddin Sadıqov prezident səviyyəsində bir adamdır. Bu da bu. Arada oradan da qaynata. Lotereyada da şahlıq quşu səhəbi arvad tərəfdən çiynindədir də. Emin Ağalarov, yəqin ki, 2-ci Qarabağ savaşından sonra, eləcə də səndə əgər Azərbaycanlı qanı varsa, biz Azərbaycandan didərgin düşmüşlər və Azərbaycandan baş götürüb gedib evlərinə 5-10 manat çörək pulu qazananlar 27 il erməninin yanında biraz belə büzüşürdük də, utanırdıq. İndi həmin o şəhid balaların sayəsində, indi o yaralanan qazilər cavan 20, 19, 18, 21 yaş və ondan yuxarı qazilərimizin sayəsində biz ermənilərin yanında belə uverini şax gəzirik və onlar görəndə başlarını aşağı edirlər. Heç olması qanıda 33% varsa elədin 1 milyon, amma 1 milyon sənə üçün heç nədir? Jara festivalında oy bilin Zara kimi ermənilərə pullar bıraxdın 2 milyon, 200 min, 500 min 10 dənə Sən birinci bu xoda elə ginə, jestə elə, sən jestə oğlansan, nə danışsan, sən jestə oğlansan, sən bu jesti elə, qoy sənə də baxıb, qaçıb gizlənən nazir balaları, məmur balaları, icra başçı balaları, onlar da jest edib, hərəsi bir 3 dənə yaralını papalarının qulağından tutsalar ki, ay keçi, bu eysan deyil, ay papaşa, bu həmin yediyin, rüşvət, pullar, mənim taxdığım 2 milyon saatlar, sürdüyüm Qalinvaginlər, Rens Roverlər,
Bu balaların sayesinde biz kazandık ki, Qarabağımızı aldık. Kömək eləmək lazımdır. Üçünü də Avropaya, Türkiyə müalicəyə göndərmək lazımdır. Onda bir yeri ki, doğrudan da bir qeyrətin qeyrətə gəlməyə güclü olur da. Bunlarda da bir gizlənən məmur balalarında bir qeyrət əmələ gəldi. Sağ olun əzizlər. Yəqin ki, mənim dediyim sözdə həqiqət var. Sağ olun.